Allah Safa surəsində deyir ki, dayandırın onları. Harda dayandırsın bizi qiyamətdə? Dayandırın onları, yəni insanları dayandırın. Ənnəhum məs'ulun. Onlar məs'uldudurlar. Yəni hara gedirlər? Məs'uldudurlar. Məsuliyyət ümmətlə məsuliyyət bu sözün mənası nədir? Bu sözün kökü ərəb sözüdür. Baxın əzizlərim, sail sual soruşmaqdır. Sail soruşandır, sail. Və ona görə qapıya gələn dilənçiyə nə deyirlər Azərbaycan dilində? Sail. Sail yəni soruşan, istəyən. Onlar deyirlər ərəbcə sail. Məsulisa soruşulmuş, yəni soruşulan. O ki ondan soruşursan. Məsul sözündən götürülüb məsuliyyət. Yəni insan nədən soruşulacaqsa, kimdən soruşulacaqsa, deyir onun qarşısında məsuliyyət daşıyırsan. Bax, soruşulmaq var məsuliyyətdə. İndi görəsən məndən soruşarlar ki, qiyamət günü Afrika da məsələn, Marakəşdə məsələn, bir nəfər namaz qılmadı, bir nəfər məsələn, səf yolda oldu, günah niyə ona əbrümə bəruf eləmədun? Deyirəm ilahi, mən xara Marakəş ora. Ha? Nə dili dilim düyür, nə yaşadığım yer yaşadığı yerdir. Heç xəbərim olmayıb ordakı insanlardan və təbii idi ki xəbərim olmasın. Ha? Yaxşı. Amma öz kəndimi, elimi, obamı, vətənimi məndən soruşarlar, albatta soruşacaqlar. Deməli, vətən qarşısında məsuliyyət daşıyıram. Torpaq qarşısında məsuliyyət daşıyıram. Kəndim qarşısında məsuliyyət daşıyıram. İnsanlar qarşısında, deməli, o yadınızda qalsın, tərifin deyirəm məsuliyyətün. O kimin? Yəni istər insan olsun, kim olsun, istər nə olsun, O o çəsin ki, o nəyin ki, müqabilində bizdən sorğu olacaq, onda biz məsuliyyət daşıyırıq. Yadınızda bu qalsın. Ona görə Allah Taala Quranda buyurur ki, "Və qifuhu mennahum məsulun." Mənim onlara sualım var, onlar məsuliyyət daşıyırlar. Sual verəcəm onlara. Və yaxud başqa bir ayədə Allah Taala buyurur ki, Hicr surəsi 92-ci ayədə əgər baxmaq istəsənsiz, Allah buyurur: "Fa rabbika ya Rasulullah and olsun sənin Rəbbivə, yəni özünü and içir. And olsun sənin Rəbbivə, lənəs'ələnnahum əcmain. Biz onların hamısından, əcmain soruşacağıq. Yəni məsuliyyət daşıyırlar. Adam əleyhissalamdan tutmuş o qiyamət günü, günəşin işığı sönəndə, dağlar əriyəndə, axırıncı insan kim olacaqsa, adamdan ona qədər bütün insanları Allahdir və lənəs ələnəxum soruşacağamlar. Onlar məsuliyyət daşıyırlar. Bəli, məsuliyyətin həddi var, hüdudu var, adamına görə dəyişir. İnsan var, onun məsuliyyəti daha böyükdür. İnsan var, ondan bir az aşağı, bir az aşağı, bir az aşağı. Ən azı, ən azı, ən azı insan öz canından məsuliyyət daşıyır. Deməli mümkün deyil ki, bir insan desin ki, hə, "Mən boynumda məsuliyyət yoxdur." Yəni ən azından yenə deyirəm an azından özün barədə məsuliyyət daşıyırsan. Ona görə həzrət Əli əleyhissəlamın da bir mübarək kəlamı var. Buyurur ki: "İttaqullah fi ibadihi ve biladih." Təqvəli olun, Allahdan qorxun. Allahın yaratdığı bəndələr və Allahın yaratdığı torpaq sizə var. Deməli, həm üzərində böydüyümüz torpağın məsuliyyətini daşıyırsınız. Həm bu torpağın üzərində yaşayan Allah bəndələrinin qarşısında məsuliyyətimiz var. Sonra ağa buyurdu ki, "Fə innakum məs'ulun, həqiqətən siz məsuliyyət daşıyırsınız, hətta anil buqə vəl bəhaim." Hətta üzr istəyən məclis əhlindən böylərimlə heyvanların qarşısında belə məsuliyyət daşıyırsınız. Onlar da soruşulacaq. Baxın əzizlərim, məsuliyyət Qur'an qədər aydın oldu. Qur'an ayəsi ilə Həzrəti Əmirul Möminin Əli ibn Əbi Talib alayihissalamın kalamı ilə bir də, də Həzrəti Rəsulullah sallallahu alayhi və alihi və sallamdan mübarək kəlam deyim bu barədə: "Kullukum məs'ul və kullukum ra'in an ra'iyyati". Sizin hamınız məsuliyyət daşıırsınız və hamımız öz rə'iyyətimiz üçün başçısınız. Hərə başçıdır, ya öz nəfsə üçün başçıdır, ya ailəsi üçün başçıdır, ya uşağı üçün başçıdır, ya kəndi üçün başçıdır, ya ölkəy üçün. Ya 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 ya. Yəni ona görə Hz. Rəsulullah buyurdu ki: "Kullukum məs'ulun və kullukum rā'in ra 'an ra'iyətik." Yaxşı. Həm peyğəmbərimizin sallavatullah alayhi və alayih, həm imamımızın alayhi salam, həm Quran ayələrindən başa düşdük ki, hər bir insan məsuliyyət daşır amma məsuliyyətin ən ağırı, sonra ağırı, sonra ağırı, hə? Bu var, yoxsa elə hamı eyni qəbildəndir? Ona görə mən istəyirəm ki bu gecə sizə məsuliyyətlə yaxınlığın əlaqəsindən danışım. Yoduzda qalsın bir dəfəlik bir dən qayda, olsun bu gecənin qaydası. Hə? Demə ola, hər gecə bir qayda demişəm sizə. Bu gecənin qaydası olsun. Məhs insanın məsuliyyəti kiminsə və nəyinsə qarşısında. İnsanın məsuliyyəti ona olan yaxınlığı qədərdir. Nə qədər qarşı tərəfə ki, məsuliyyət daşıyırsan, sənə çox yaxın oldu, məsuliyyətin daha da şiddətlidir. Yaxınlaşdıqca məsuliyyət artırır. Ona görə fikir verin, qonşunun məsuliyyəti digəri kimi deyil. Hə? Fikir ver, niyə? Sənə yaxın olduğuna görə. Sənə yaxınlaşdıqca məsuliyyətin daha da artır. Ona görə ən birinci insan ən ağır məsuliyyət, sual verirəm, kimin qarısındadır? Allah qarısında. Nə üçün? Çünki Allah Qurani-Kərimdə deyir ki: "Nahnu aqrabu ilayhi min hablil-vared." Biz insana onun şah damarından da daha yaxınıq. İndi bəzlədici şah damar bu boğazdan keçəndir. Bəzlədici yəni şah damar o ürəyin damarı. Biz ona şah damardan da yaxını, Allah deyir biz insana ondan da yaxınıq. Və yaxud başqa bir ayədə Allah Taala deyir ki: "Yahulu beynal mar'i və qalbi." Allah insanın özü ilə qəlbi arasındadır. Sözə bax. İnsanın özü ilə qəlbi ilə, qalb özüdür, öz də qəlbdir də. Hə? Ha? kalbdən özü, yəni nə demək istəyir? Demək istir ki, mən insana insandan da yaxınam. Mən insana insandan da yaxınam. Ən çox yaxın bizə Allahımız, Rəbbimiz, Xaligimiz olduğuna görə ən böyük, ən ağır məsuliyyət də onun qarısındadır. Ona görə ki, almaz günü soruşulacaq. Qiyamətdən qabaq qəbirdə soruşulacaq. Allah barədə soruşulacaq. Rəbbim barədə soruşulacaq, Xaliqin barədə soruşulacaq. 2-ci məsuliyyət peyğəmbər və al-peyğəmbər q arasında idi. Çünki 2-ci yaxın olardı. Onlar niyə yaxındılar? Çünki əlimizdə mötəbər hədislərimiz var ki, Həzrət Rəsulullah sallallahu alayhi və alihi və sallamdan soruşdu ki, səhabəsi: "Ma huwa awvalu xalqillah?" Allahım birinci yarattığı nədir? Hz. Rasulullah cavab verdi. Dedi: "Əvvəlu ma xalaqa Allah nuri. Birinci Allah xalq edib mənim nurumu." Və minhu xalaqa kullə şey' və ondan bütün şey yaradıb. Nə varsa yaradıb. Ondan Deməli bütün varlıq alamının ancaq maddiyyətdən danışmıram ha burada. Mən mələkût alamından, ruh, ruh alamından danışıram. Həqiqi alamdan danışıram. Bütün varlıq alamının mələkûti Muhammad və al-Muhammadin nurundan xalq olunub. Maudam ki əslimiz olardı o zaman, ha? Ən yaxın bizə olan odur. Əla mənalı bilərm ki, o hadisin də mənası budur. Ya Ali ana və ant abava hazihil ümma. Ya Ali peyğəmbər buyurur ki, sən nənmən bu ümmətin atalarıyıq. <coughs> mən bunu belə başa düşürəm. Bəli, burada peyğəmbər salavatla ata deyəndə buyurur ki, bəli bütün bu ümmətin əlbəttə niyə ümmət? Çünki ümmət ən yaxın olduğuna görə məsəlində bütün varlıq alamının əsli bizim nurumuzdan xalq olunub. Yaxşı. Sonra insan məsuliyyət təşhir ata və anasının qarşısında, validen qarşısında. Və cavanlara da sözüm, yadınızda qalsın bu. Valideyninə ağ olan insan ən sadə peşə nədir? Ən sadə peşə. Mən bilmirəm, siz deyə özünüz hər hal özünüz üçün fikirləşin. Ən sadə peşənin də dalınca düşsə müvəffəq olmaz. Heç vaxtı müvəffəq olmaz. İndi biri məddia edir ki, filankəs var idi, məsəl atasının başına keş gördü, pul da qazanırdı. Deyirəm, yox, pul qazanmaq müvəffəqiyyət deyil. Müvəffəqiyyət uğur qazanmaq, bərəkət ayrı bir şeydir. Bərəkət malın çoxluğu da deyil. Bərəkət malın azlığı da deyil. Bərəkət tamamilə başqa bir şeydir. Nurani həyat sürməkdir. Rahat həyat sürməkdir. Xatircəm həyat sürməkdir. Gözəl həyat sürməkdir. Qur'anın dili ilə desək ki, Allah Qur'anda buyurur ki, Allah istəsə ki, bir insanı gözəlləşdirsin, onun qəlbinə inşirah verər, ürəyi genişlik verər. Bax, xoşbəxtlik ürək genişliyidir, əzizlərim. Odur xoşbəxtlik. Amma Allah ki, istəsə ki, bir nəfərə əzab versin, Qur'anda deyir ki, onun qəlbin dar eləyər, dar. Dar qal bilirsiniz nədir? ondan incir, bundan incir, ondan küçür, bundan küçür, onun dalınca danışır, bunun dalınca danışır, onun qeybəti, bunun qeybəti, onun həyati yoxdur onun. O bu dünyada cəhənnəmi yaşayır, xəbəri yoxdur. Onun həyati həyat deyr, xəbəri yoxdur. O rahatlıq bilmir nədir? Mənəvi rahatlıq. İndi biri deyəcək, yenə deyəcək mənə. "A o günləri keçmişdir naftalana istirahət edirəm." Yox, onun demirəm mən. Mən mənəni, mənəvi rahatlıqdan danışıram. Mən ruhi rahatlıqdan danışıram. Mən aram olmaqdan danışıram. Mən böyük qalb olmaqdan, sahib olmaqdan danışıram. Ali cənablıqdan danışıram mən. Bütün bu çətinliklərə sinə gərməkdən danışıram. Bəli, bundan danışıram. Ona görə valideyninə ağ olan, valideynin üzərinə səsin qaldıran. Çünki bilirsiniz də, Allah Quranda deyir ki, "La taqulləhuma uff." Onlara uff deməyin, uff. Uff nədir? Yəni biz öz dildə də deyicəyəm, səsimi də qaldırmıram. Ancaq üz gözümü turşuduram, məsələn, bu yenə başladı. Deməklə yox ha, üz gözümü turqudma ilə. Allah ona adın qoyur, uf. İmam Sadiq (ə.s.) dedi ki, əgər bundan da balaca olsaydı, Allah onu da haram eləyərdi. Ancaq ən balacəsi budur. Yəni bunu da belə Allah yasaq eləyib. İndi Allah bunu niyə haram eləyib? Bizə görə, çünki bilir yox ha. Biliriy axı biz. Nə bizim va elədiyimiz əməllərin, vacibətün, ibadatün Allaha bir fayda verə bilərik. Nə biz haramla, günahla Allaha bir zərər verə bilərik. Onun əlindədir bütün yerin və göylərin xəzinəsi. Odur Rəbbimiz, odur Xalikimiz. Odur yeri və göyləri yaradan. Odur ehtiyatsız. Odur gəniyül mutlaq. Bütün gözəlliklərin hədsiz, hüdudsuz Allahdadır. Amma nəyi vacib eləyibsə bizə görə eləyib. Nəyi haram eləyibsə bizə görə haram eləyib. Ona görə əzizimiz necə deyirdi? Həmişə bu cür izah eləyərdi. Deyərdi ki, haramı qorxulu kimi deməyin. Haramı deyən ki, insan sənin xoşbəxtliyindən ötürüdür. Günah sənin xoşbəxtliyindən ötürüdür. Sənin obrundan ötürüdür. İmam Seyyidən Abdun Ağanın bir munacatlərinin yenə də birində var. Deyir ki, İlahi el besatniyal xata yəsu be mazallati. Deyir, ey mənim məbudum, ey mənim Allahım, ey mənim Rəbbim, Rəbbim. Mənim xata-xatalarım mənə zəlillik köynəyi geyindirib. Buna görə dünən dedim ha, ağanın duaları, munacatları xütbədir. Dua ilə bizə başa salır ki, xətalar və günahlar insana zəlillik köynəyi geyindirir. İnsanı etibardan salır, insanı izzətdən salır. Ona görə Allah deyir ki, Allah demir, mən sən haram eləmə, səni yandırım və mən, mən qudratımı göstərəm. Yo, yo, ehtiyacı yoxdur buna. Sənə və mənə görə, bizə görə ki, Allah bizi izzətli görmək istəyir. Allah Taala bizi heybətli görmək istəyir. Allah bizi qudratlı görmək istəyir. Bəli, bütün bunlar Ona görə valideynin qarşısında insan məsuliyyət daşıyır. Ata-ananın qarşısında insan məsuliyyət daşıyır. Və sonra ailədə məsuliyyət daşır. Övlad da insan məsuliyyət daşıyır. Yaxınlıq var. Baya nə dedim? Yaxınlıq. Yaxınlaşdıqca daha böyüdü məsuliyyət. Ondan aşağı yaxın, bəli, ondan sonra məsuliyyət aşağıdır. Ta gəlir qohumaqraba, əmi, dayı, xala, bibi, ola növlətləri. Süleyman Rəhmi barədə nə qədər bizdə ayələrimiz var Quran ayəsi. Və onu da yergəlməmişdən deyim sizə, amma ayələri deməyəcəm, vaxt yoxdur. Quranda 10 tayfa var ki, Allah Taala onlara lənət oxuyub. 10 on tayfa. Onlardan da biri Süleyman Rəhmi kəsənlərdir. Yəni yaxın qohumlarla əlaqəni kəsəndir. İnşallah bir zaman olar bu 10 on ayəni, onun da hə elə yaxşı olar. Muhərrəmdə 10 gecə hər hər gecədə bir ayə Koy biləy Allah kimi lənət deyib Quranda hansı tayfanın? Hansı sifəti? Birdəm Allah göstərməsin xəbərim olmaz Qurandan. Allah göstərməsin. Allah göstərməsin birdəm o əməli eləmiş olaram. Ona görə bulağı öyrənməliyik biz Qurandan. Allahımızın kəlamından. Elə ki qohum əqrəba qutardı, hə, sonra qonşu, yaxınlığına görə. Sonra ondan sonra bucur davam eləyir. Və sonra bütün insanlar Hazreti Amirul Mu'minin Ali (aleyhissalam) Osman ibn Huneyfa məktubunda necə dedi? Çox qiymətli məktubdur. Mən xahiş edirəm bu məclisdən sonra hər kəsin yadında olsa, inşallah eləyə bilər. Hamında elhamdülillah indi telefon var. Telefondan belə şeylər sizi istifadə edir. Telefondan ümmətlə Allah bu aləmi belə yaradıb da istənilən neməti haramda istifadə edə bilərsən, halalda da, ha? Allah belə yaradı. O vaxt ustadımız bizi uşaq olanda bizi belə başa salırdı. Allah hacını hifzeləsin. Bize belə deyirdi. Hətta bir dəfə həyətdə oturmuşdu, yadıma gəlir. Biz uşaq idiydik, 10 yaşımız vardı, Quran dərsinə gedəndə. Əyldə yerdən bir dən daş götürdü. Dedi də ağa balası, "Bu daşın bu tərəfin yaş yerlən, bu tərəf quru. Atıram göyə. Yaş düşsə sən mənə pul ver, quru da olsa mən sənə verəcəm. Oldu haram, haram." Hə? Fikir ver. Halbuki o daşdan ötürü səliqə bilərdin ki, səliqə yaradasan, küçə düzəldəsən, həyat düzəldəsən. Biraz böyük olsa ondan ev tikə bilərdin, ondan hasar eliyərdin və sair. Onu gözələ də istifadə eləyə bilərdin, amma götürdün ondan qumar aləti istifadə elədin. Niyə daşı deyirəm elə əl, əl, əl və qudrat qaldırdı məlimi? Allah sənə bu qudratı verib əlivi qaldırıb yetimin başına sığal da çəkə bilərsə, əlivi qaldırıb bir insanı döyüb incidə də bilərsən, düzdür? istifadəsi qalıb bizim özümüzə. Ona görə çalışaq Allah nemətlərindən doğru istifadə eləyək, düzgün istifadə eləyək. Telefon da hamsini. Burdan gedəndən sonra nə olardı ki, açay telefonu, ha? Hə? Orda bir də yazaq ki, Həzrət Əlinin Osman ibn Hüneyfə. Osman ibn Əffan xəlifədir, o yox. Osman ibn Hüneyf, Hüneyfün oğlu Osman. O Həzrət Əlinin sadiq dostlarından olub. Bəsrənin valisi olub, Hz. Ali onu Bəsrəyə vali qoydu, xəlifə olan kimi, amma Bəsrədə çox valilik eləyə bilmədi. Bilirsiniz, İslam tarixində ilk dəfə müsəlmanın müsəlmanla döyüşü var, birinci dəfə. O qədər müsəlmanın müsəlmanla döyüşü olmamışdı. Müslüman həmişə qeyri-müslümanla döyüşmüşdü. İslam tarixində sizə sual versələr, birinci, hə, münaqişə olmuşdur, narazılıq olmuşdur, bir bir-birlərindən küsmüşdülər və ayrı məsələ. Amma cəng olsun, müharibə olsun, döyüş olsun, sual versələr sizə, İslamda birinci döyüş hansıdır? Cavab is düşünmədən verin, Cəmel müharibəsi. Cəmel müharibəsi İslamda birinci müharibədir. Qoşunun bir tərəfində Həzrət Əhli idi, obru tərəfində peyğəmbərin bir xanımıdır halədu Zübeyr də gəliblər döyüşməyə. Hadisə necə olub qısa deyirəm sizə, məqsədim var, çatdıram Bəsrə valisinə. Hazret Əli ki Mədinədə xəlifə seçildi, və hər şəhərə öz valilərini göndərdi. Böyük şəhərlərə o vaxtı belə idi da, hər balaca məhəllədə qəbilələrə başçı göndərmirdilər. Məsələn, İraqda Bəsrə idi, Kufə idi, Şamdə məsələn Dəməşq idi, burda Məkkə idi, Mədinə idi, Yaməndə bir şəhər idi. Bunlara vali göndərsəydin elə kifayət eləyirdi da. Demə onlar ki, bütün İslam aləmi idarə eliyirdi. Hz. Əli də bu böyük şəhərlərə valilərini göndərdi. Məkkədə bu dediyim peyğəmbər xanım, Talha, Zubeyr, bunlar birləşdilər, qoşun hazırladılar. Məkkədən da Mədinəyə yox, Məkkədən hücum elədilər, çünki həzrət Əli özü Mədinədədir. Məkkədən hücum elədilər ki, İraqı tutay. İraqı da Bəsrəni. Gəldilər, Bəsrə şəhərini tutdular. Bəsrə şəhərini tutanda Osman ibn Hüneyfi orada işkəncə verdilər. Saqqalın yonddular, bütöv yonddular, diridi gözlə. Və şəhərdən qovdular. Bu xəbər Hzrət Əliyə çatanda, Hzrət Əli Mədinədən ya düşdü gəlsin Kufənə, Kufiyə, Kufədən ordu toplasın və Bəsrəyə əvvəl bunlara nəsihət eləsin. Nəsihəti başa düşsələr düşüblər, düşməsələr döyüşlən bu fəsadı aradan aparsın. Və elə də oldu. Kufədən qoşun hazırladı və Cəmal döyüşündə qələbə çaлды. Bu fəsad yer üzündən yığıldı. Yaxşı. Məqsədim nədir? Məqsədim odur ki, ağa Kufədən ordu hazırlayıb Bəsrəyə tərəf gedəndə gördü ki, Osman ibn Hüneyfü Bəsrədən qayıdır. Saqqalı yonulub Cənnən qan axır. Qayıdır Bəsrədən. Həzrət Əli onu gördü, yana yana ağladı. Həzrət Əli düşdü atdan, qucaqladı Osman ibn Hüneyfəyə basdı bağrına. Dostunun köllüyünü almaq istəyir. Deyir: "Niyə narahatsan ki? Niyə narahatsan?" Mən səni Bəsriyə qoca göndərmişdim, cavan gəlirsən. Yəni ağsaqqal getmişdin, indi saqqalın yoxdur, cavan gəlirsən. Belə bir zarafat də elədi ondan Osmanlı ibn Hüneyflə. Amma Osmanlı ibn Hüneyf dedi ki, ağa, an Allah şahiddir ki, mənim ağlamağım bu çəkdiyim əziyyətə görə deyr. Mənim ağlamağım odur ki, sənin tapşırdığın məsuliyyəti layiqincə yerinə yetirə bilmədim. Bəs səni qoruya bilmədim, ona ağlıyıram. Nə isə sözüm ondadır ki, Həzrət Əlinin bu Osmanlı ibn Hüneyfə bir məktubu var. Azərbaycanca da tərcümə olunub, internetdə var, taparsınız, oxuyasınız, çox gözəldir, şirindir, çox mənalıdır, dərindir. Orda bir cümlə var. Həzrət bu bəhsimizə aidd. Həzrət Əli salam Osman ibn Ənəf'in yadına salır, xatırladır ki, sizin imanınız, mən həmsə mən necə yaşayıram. Mənim gündə yeməyim bu qədər sadədir, geyimin bu qədər sadədir. Bunları deyəndən sonra qayıdır deyir ki, mən istəsəm Hər günümü Allahın neməti ilə süfrəmi nemətlə bəziyərəm. Amma bu mənim nəyimə gərəkdir ki? Məni sonundə bir qəbrə qoyacaqlar. Qəbr qazan bir az qolların geniş açsa yer olmayacaq ona. Kəlamova qurban olum ya Ali. İndi bunu ərəbcə oxuya söz. Onda insan bir mənəvi ləzzət aparır bu cümlələrə, bu bəlağətlərə, bu təşbihlərə. Deyirmən nəyənirəm ki, dünyanın nemətləri ilə bəziyim süfrəmi, məni sonucda bir qəbrə qoyacaqlar. Qəbr qazan istir ki, biraz əlin qolun rahat açsın, görürsən ki, açıba bilmir, tökülür qəbrin divarları. Buna, buna iftixar elirəm, buna fəxr elirəm. Bunun üçün bir-birimizin qəlbinə dəyir. Buna görə bir-birimizi incidirük. Sonra ağa buyurdu: Mənə Amirul Müminin desinlər, mən bununla kifayətlənim. İnsanların dərdinə şərik olmuyor. Bax, məsuliyyət budur. Mənə Amirul Müminin desinlər, mən insanların dərdinə, bu dövranın çətinliklərinə onlara şərik olmuyor. Hər dən bəzi dəri göbizi çox istəyir. Ha, hə, ağa telefonu söndür. Bu, bu nə bilim nə üçün? Niyə? Onsuz da mən ona kömək eləyə bilmirəm. Heç olmasa dinləməklə kömək edeyim ona. Heç olmasa təsəlli olum ona. Heç olmasa dərdi azalsın. Bilsin ki, bir nəfər var ki, ona danışa bilərəm, deyə bilərəm. Niyə? Nə üçün biz insanlardan qaçaq ki? Niyə qaçmalıyıq insanlardan? Axı məsuliyyət daşıyırıq biz. Məsuliyyət daşıyırıq. Və ən böyük məsuliyyətlərdən biri də əzizlərim, bu İmam Hüseyn əleyhissalamın Kərbəla məktəbinə məsuliyyət daşıyır. Çünki bir qayda olaraq deyirəm sizə. İmam Hüseyn əleyhissalamın Kərbəlası olmasaydı, bu günləri heç məscidün minaralarında La ilaha illallah, Muhammad Rasulullahı da eşitmərdik. Çünki Mövlamızın şəhidlər ağasının öz sözüdür. Buyurdu ki, Yezid kimisi ki xəlifə oldu, Yezid ki xəlifə oldu, alal-islami salam. O zaman İslamın fotiyası oxundu. Çünki İslam qanun vericiliyi artıq bunun əlindədir. Bu qanun verir. Bu İslamın şəriət hökmlərindir. Bu cümə namazı qılır. Bu o zaman getdi aradan getdi. Din aradan getdi, İslam aradan getdi.